Salam əziz və dəyərli tamaşaçılar. Yeni Azərbaycan televiziyasının efirində 8-ci gün proqramıdır. Bu proqramda da biz ötən həftə baş verən siyasi proseslərə toxunacağıq və onları təhlil edəcəyik. Ötən həftə bizim proqramımızın əvvəlində biz Türkiyədə baş verən zəlzələyə toxunmuşduq və bu həftəmiz də demək olar ki, bu zəlzələnin fəsadlarının aradan qaldırılması və bu istiqamətdə baş verən proseslərlə bütün dünya sarsıldı və 100-ə yaxın dövlət Türkiyə humanitar yardım göndərdi. Bu Türkiyənin beynəlxalq nüfuzundan, imicindən xəbər verən məsələdir. Eyni zamanda həm də Türkiyənin lideri Rəcəb Tayyip Erdoğana dünyada olan etimadla bağlı olan məsələdir. Təqribi hesablamalara görə zəlzələ Türkiyə iqtisadiyyatına 84 milyard ABŞ dolları məbləğində ziyan vurub və bu da ümumdaxili məhsulun təqribən 10%-ni təşkil edir. Və müxtəlif kampaniyalar, ianələr, yardımlaşmalar bu çətin günlərin arxada qaldırılması yönündədir və ümid edirik ki, Türkiyə bu çətinliklərdən başuca çıxacaqdır. Türkiyənin kədəri kədərimiz, sevinci sevincimizdir və yardıma tələsən dövlətlərdən birinci ilə qardaş Azərbaycan oldu. Cənab Prezident İlham Əliyev də Türkiyənin ölkəmizdəki səfirliyinə baş çəkdi, Cahid Baxçı ilə söhbətində mühüm mesajlar verdi və Azərbaycan əlindən gələni eləyir ki, bu çətin günlər arxada qalsın və Türkiyə-Azərbaycan qardaşlığı bugün özünü ən yüksək səviyyədə göstərsin. Türkiyənin 2-ci Qarabağ müharibəsində Azərbaycana göstərdiyi siyasi və mənəvi dəstəyin qarşılığını vermək üçün bugün Azərbaycan öz qardaş yardımını, qardaş borcunu ödəyir. Salam, hörmətli izləyicilər. Bəli, ötən həftə çox acı xəbərlərlə sarsıldıq. Qardaş Türkiyədə 7,8 bal gücündə 2 dəfə ardarda 10 vilayətə əhatə edən zəlzələ nəticəsində minlərlə insanın həyatını itirməsi, eləcə də dağıntıların baş verməsi hər birimizi çox üzdü. Türk qardaşlarımızla bərabər biz bu acını hiss etdik. Bəli, zəlzələ o qədər böyük, geniş miqyaslı bir fəlakət oldu ki, nəinki Türkiyədə, hətta Suriyada, Livanda, Kipirdə, İsraildə belə zəlzələnin təsirləri baş vermiş oldu. Əlbəttə ki, beynəlxalq birlik tərəfindən duyarlılıq göstərildi Türkiyəyə qarşı, Türkiyəyə yardımlar hələ də davam etməkdədir. Bu, bir mənalı şəkildə Türkiyənin dünyada qazandığı nüfuzla bağlıdır. Çünki xüsusən cənab prezident Erdoğanın hakimiyyəti dövründə Türkiyə hər zaman ən çox da əzilən tərəfin yanında dayanma strategiyasını yürütdüyünə görə hesab edirəm ki, bugün Türkiyəyə qarşı olan bu cür geniş miqyaslı duyarlılıq həm də bu siyasətin bir qarşılığıdır. Və bu ölkələr içərisində əlbəttə ki, sıralamada Azərbaycan birinci yerdədir. Və mən deyərdim ki, Türkiyədə yaşanmış bu faciə Türkiyə öz faciəsi ilə belə beynəlxalq birlik yaratmış oldu. Yəni, bugünə qədər bəlkə özünün siyasəti ilə, dik duruşu ilə bu birliyi təmin edə bilirdisə, bugün hətta faciəsi ilə belə bu birliyi təmin edə bildi. Və Azərbaycanın yardım edən ölkələr içərisində sırasında birinci olması əlbəttə ki, gözlənilən idi. Azərbaycan Türkiyə hər zaman qardaş dövlət olub və bu qardaşlıq yalnız müharibə meydanlarında özünü göstərməyib. Bu proseslərlə həm də göstərmiş oldu ki, dağıntılar altında da biz o qardaşlıq hissimizi ortaya qoya bilirik, birliyimizi ortaya qoya bilirik. Cənab prezident tərəfindən ilk başda prezident Erdoğana telefon zəngi olunması, telefon zəngində Azərbaycan xalqı Türkiyə xalqının yanındadır deməsi bu həm də bütövlükdə xalqın iç səsini deyərdim ki, nümayiş etdirmiş oldu. Eyni zamanda prezidentin Türkiyə səfirliyini ziyarətə getməsi də bu birliyin həm də bir möhtəşəm göstəricisi idi deyərdim ki, eyni zamanda Heydər Əliyev fondu tərəfindən geniş miqyaslı yardımlar olundu. Həm xilas etmə heyətinin göndərilməsi, həm tibbi personal, qeyri-tibbi personalın göndərilməsi, lazım olan digər ləvazimatların Türkiyəyə çatdırılması, həm dövlət miqyasında Heydər Əliyev fondu çərçivəsində, fonda tabi olan ictimai birliklər çərçivəsində, eyni zamanda QHT-lər iş dünyası tərəfindən, belə desək, müxtəlif birliklər tərəfindən, qurumlar tərəfindən belə yardımların göndərilməsinin biz şahidi olduq və vurğulamaq istədiyim ən həssas məqam isə hər bir Azərbaycan vətəndaşının növbəti dəfə bir yumruq kimi birləşməsi oldu. Biz bu yumruğu hansı ki
bir müddət öncə vətən müharibəsində bütöv bir xalq olaraq birləşmənin şahidi olmuşduqsa, bugün hər kəs Türkiyəyə yardıma yetişmək üçün əlindən gələn, hətta gəlməyən səviyyədə o yardımları göstərməyə çalışırlar. Çünki yayılan sosial mediada kadrlar da göstərir ki, insanlar sosial rifah halının hansı səviyyədə olmasından asılı olmayaraq bu yardımları göndərməyə çalışır. Əlbəttə ki, bu bizim birliyimizin, bütövlüyümüzün həm də əsrlərə dayanan qardaşlığımızın göstəricisidir. Bu onun göstəricisidir ki, Azərbaycan xalqı bugünkü insanlarımız Çanakkale'ye əsrin əvvəlində Türk qardaşlarına yardıma gedən insanların davamçılarıdır, o nəslin davamıdır. Bu onun göstəricisidir ki, qardaşın qardaşa borcu olmamalıdır. Bu deyimin biz təsdiqini həm də Bakı Daşnaqlar tərəfindən, Başevik Daşnaq qrupu çətəsi tərəfindən işğal edilərkən, işğalın qarşısının alınması məqsədi ilə özünün ölüm-dirim savaşı verməsinə rəğmən Osmanlı dövlətinin Qafqaz İslam ordusunun Nuru Paşanın başçılığı ilə Azərbaycana göndərdiyi bir vaxtda biz bu dostluğun, qardaşlığın və qardaşlar arasında borcun olmadığının şahidi olmuşduq. Bugün də əlbəttə ki, bu yardımların göstərilməsi deyərdim ki, həmin ənənənin nəticəsidir, davamıdır. Lakin bir təəssüf doğuran məqamı mən qeyd etmək istəyirəm ki, təəssüflər olsun ki, belə bir fəlakətdən siyasi manipulyasiya vasitəsi kimi istifadə edən dairələr var. Halbuki acımız çox böyükdür və bu acı təbii fəlakət nəticəsində yaşanıb. Deyərdim ki, bu dəfə biz təbiətin müharibəsi ilə qarşı-qarşıya dayanmışıq və Türkiyə tarixində bu ilk zəlzələ deyil, bundan öncəki təcrübələr də bunu göstərir ki, ümumiyyətlə, Anadolu bölgəsinin tektonik cəhətdən həssas bölgə olması bundan öncə də bu cür dağıdıcı fəlakətlərin yaşanmasına səbəb olmuşdu. Lakin bu dəfəki faciə təəssüflər olsun ki, miqyasına görə ötənkilərdən daha geniş miqyasda oldu və hətta 1939-cu ildə Muşda baş verən zəlzələnin fəsadları ilə artıq müqayisə olunur həmin zəlzələdə, hansı ki 33 minindən çox insan həyatını itirmişdi. Təəssüflər olsun ki, bu dəfəki zəlzələdə də dağıntılar, hətta ötən təcrübələri də irəliləmək üzrədir. Türkiyə xalqının başı sağ olsun deyirik və Türkiyə bundan öncə də bu və digər məqamlarda çətin günlər yaşayıb və bu çətin günləri uzaq atladıb, bu sınaqları uzaq şəkildə çıxıb deyərdim və düşünürəm ki, bu faciədən də, bu fəlakətdən də Türkiyə dövləti uzaq vəziyyətdə çıxacaq və baxmayaraq ki, bundan bir siyasi alət kimi istifadə etməyə çalışan qüvvələr vardır, amma Türkiyə qüdrətli dövlətdir və belə hadisələr Türkiyəni yıxmayacaqdır. Tamamilə doğrudur, Züriyyə xanım. Siz tarixi aspektlərə toxundunuz. Mən bir incə məqamı da əlavə etmək istəyirəm ki, Türkiyə öz cümhuriyyətini elan etdikdə, 23-cü ildə Nəriman Nərimanov da Türkiyəyə yardım göndərmişdi və Türkiyə özünü toparladıqdan sonra, ayaq üstə qalxdıqdan sonra bu yardımın əvəzini göndərmək istəyəndə Nəriman Nərimanovun tarixi kəlamı olmuşdu ki, sizin də qeyd etdiyiniz kimi qardaşın qardaşa borcu olmaz və təbii ki, bizim münasibətlərimiz çox dərin məzmun daşıyır, dərin tellərlə bağlıdır və bu gördüyünüz fotoda Sərvər Bəşirli öz böyük ürəyini nümayiş etdirir, ağzı dualarla dolu analarımızın sardıqları döşəkləri Türkiyəyə çatdırmaq üçün tələsir və al rəngli Türk bayrağını da öz köhnə nimdaş maşının üzərinə taxıb ki, öz nəcib əməlini nümayiş etdirə bilsin. Sadə bir şəkil kimi görünür, amma bütöv bir xalqın həm də mənəviyyatının deyərdim kimi göstəricisidir. Bizim xalqımızın böyüklüyü elə bu şəkildə özünü göstərir və elə o cür böyük ürəkli bizim iş adamları da Sərvər Bəşirliyə yeni avtomobil hədiyə ediblər. Bu da yaxşılığa, yaxşılıqla cavab verən Azərbaycan xalqının bir göstəricisidir. Təbii ki, bizim burada həmrəyliyimiz, Türkiyə dövləti ilə, Türk vətəndaşları ilə birlikdə olmağımız həm də bizə vətən müharibəsində bizim xalqımızın necə birləşdiyini, bir andaca vətən, millət, bayraq, Ali Baş Komandan ətrafında birləşdiyimizi göstərir və hamı ordumuzla bir oldu, ürəyimiz ordumuzla döyündü. Bugün isə qardaş Türkiyə ilə ürəyimiz döyünür və nəinki Bakıda, ətraf rayonlarda, bölgələrimizdə də müxtəlif yardımlar gəlir. Əgər ilk çağlarda bir məntəqədə bu yardımlar toplanırdısa, bugün o məntəqələrin, qurumların, yardım kampaniyalarının, hesabların sayı da çoxdur və müxtəlif güzəşlər də edilir. Ona görə də bu, onu deməyə əsas verir ki, biz ən çətin anda da
Türkiye'nin yanındayız. Necə ki Türkiye'nin de öz arxamızda hiss eləyirik. Təəssüflər olsun ki, bizim düşmənimiz Ermənistanda bu zəlzələ ilə bağlı insanlıqdan kənar bəzi fikirlər səslənir. Təbii ki, bu bizi üzür. Biz öz coğrafyamızın lənətləndiyini görürük. Bizə bu cür düşmən kəsilən mənfur şəxslərlə bir coğrafyanı bölüşdüyümüzə görə də təəssüf hissi keçiririk. Çünki bildirirdilər ki, Türkiyə yardım göndərmək lazımdır, lakin humanitar yardıma zəhər qatmağa ehtiyac vardır və zəlzələnin miqyası az olub, Türkiyə yerin üzündən silinməlidir. Bu kimi fikirlər təbii ki, biz qəbul etmirik. Təəssüf ki, coğrafiya taleyimizdir, burada özünü göstərir. Bəli, İbn Xaldun deyir ki, coğrafiya insanların qədəridir və bizim də qədərimiz bu mənfur düşmənlərlə, təəssüflər olsun ki, coğrafiyanı bölüşdürülməklə bağlıdır. Lakin Yunanistan bütün dünyaya insanlıq nümunəsi göstərdi. Mən ilk anlardan elə Yunan mətbuatını, Yunan rəsmilərinin çıxışlarını izlədim və Türkiyə qarşı hər zaman çox böyük həqarətlə, təhdidlərlə, nifrətlə, millətçilik və vətənpərvərlik motivində bəzi açıqlamalarla yadda qalan və bunu manşetinə çıxardan Katemerini qazeti öz manşetində zəlzələ ilə bağlı qeyd etdi ki, biz hamımız türkük. Bu, düşmənin də nə qədər etik və əxlaqi dəyərlər daşıdığının bir göstəricisidir. Yəni, düşmənin də gələ şərəfli olsun, vicdanlı olsun, bəşəri insani dəyərlərə hörmətlə yanaşsın. Ona görə də dərhal bu addımların ardınca, dövlət televiziyasında da türkülər səsləndirməklə bu yardımın ardınca Yunanistanın Xarici İşlər Naziri Nikos Dendias öz həmkarı ilə Yolu Çavuşoğlu ilə görüşə getdi. Bütün o, bu hallar onu göstərir ki, Türkiyənin gələcəyi həm də bu cür yardımlaşmalarla daha da sağlam olacaqdır və ölkə daxilində də təbii ki, çox çətin bir seçki proseduru öncəki dövrdə bu zəlzələ baş verdi. Müxalifət təbii ki, bundan yararlanmaq üçün də fürsət axtarmağa çalışdı. Altılı masada müxtəlif hərəkətliliklər oldu. Bundan özü üçün siyasi dividendlər qazanmaq, hakimiyyətə gəlmək iddiasında olan şəxslərin açıqlamaları oldu. Hakimiyyəti kölgə altına qoymağa cəhdlər etdilər. Lakin düşünürəm ki, Türkiyə və Erdoğan bu zəlzələdən daha da güclü çıxacaqdır. Niyə? Birincisi ona görə ki, Erdoğan 1999-cu ildə baş vermiş zəlzələdən sonra hakimiyyətə gəlib. Ölkəni toparlamaq, bu fəsadları aradan qaldırmaq, cəmiyyəti səfərbər etmək, milli ideya ətrafında, milli ideologiya ətrafında birləşdirmək, milli kimlik və identiklik keçmişini xatırladaraq inkişafa qədəm qoymaq fikirlərini çox yaxşı bilir Erdoğan və ona görə də Erdoğan daha da güclü çıxacaqdır bu proseslərdən. Buna mən şübhə etmirəm və Türkiyə daha da güclü olacaqdır. Ona görə də biz də Türkiyənin güclənməsi üçün əlimizdən gələni etməliyik. Bəli, Türkiyə həqiqətən də qüdrətli dövlətdir. Əlbəttə ki, bu miqyasda insan tələfatının olması bizi üzür. Ancaq Türkiyə bu faciədən, yəni bundan öncəki təcrübə də göstərir ki, bu faciədən də Türkiyə uzaq çıxacaqdır. Xüsusən Erdoğanın hakimiyyəti dövründə Türkiyə bütün sahələrdə öz gücünü ortaya qoymuş oldu. Qlobal, belə desək, güc rolunu artıq Türkiyə dünyada qazandı. Və belə bir insanların taleyi üzərindən, acı xəbərlərlə, necə deyərlər, üzərindən, belə bir acı xəbərlər üzərindən hakimiyyətə yönəlik bəyanatların səsləndirilməsi, hakimiyyət hərisliyinin bu cür vaxtda ortaya qoyulması sadəcə olaraq mən deyərdim ki, vicdan yoxsunluğunun göstəricisidir. Amma biz bu vicdan yoxsunluğunu həm də bəzi, deyərdim ki, insanlıq dərsindən sinifdə qalmış ölkələr nümunəsində də şahid olduq. Az öncə beynəlxalq birliyin duyarlılığından biz danışdıq Türkiyəyə qarşı ortaya qoyduqları mövqe, birlik, eyni zamanda mart ayında hətta donor ölkələrinin konfransının keçirilməsi ilə bağlı danışıqların getməsini də biz şahid olduq ki, yaxın gələcəkdə bu yardımların miqyasının genişləndirilməsi məsələsi də gündəmə gətirilir. Amma təəssüflər olsun ki, dediyim kimi, o insanlıqdan nəsibini almayan güclər özünü bu məqamda da göstərmiş oldu ki, bu güclərdən biri də Fransa oldu. Fransa yenə də özünün iç üzünü, əsl xislətini
ortaya koydu. Elə kadrlarda bəli gördüyünüz bu karikaturada bunun bir nümunəsidir. Belə bir fəlakətin necə deyərlər siyasi vasitəyə çevrilməsi nə dərəcədə vicdansızlıqdır bu kadr özü özlüyündə bunu göstərmiş olur. Təəssüflər olsun ki, bu birbaşa olaraq Türkiyənin bölgədə, dünyada qazandığı rolla bağlıdır. Türkiyə demək olar ki, dünya balansını dəyişdirəcək bir siyasət yürüdüb, xüsusən Erdoğanın hakimiyyəti dövründə. Türkiyə sadəcə özünün milli maraqları uğrunda mübarizə aparmayıb, baxmayaraq ki, onun özünün milli maraqlarına, milli təhlükəsizliyinə təhdid törədəcək qruplaşmalar formalaşıb, terror təşkilatlarının maliyyələşdirilməsi bunun bir göstəricisidir. Ancaq Türkiyə belə bir vəziyyətdə olmasına rəğmən, yəni özünə qarşı belə bir ittifakların formalaşmasına rəğmən, Türkiyə həm də əzilən güclərin də yanında olmağı bacarıb, təklənən ölkələrin də yanında olmağı bacarıb ki, Qətər nümunəsi, eyni zamanda Fələstin nümunəsi, digər ölkələrin nümunəsi, Misir nümunəsi də bunun bir göstəricisidir. Və bu siyasət əlbəttə ki, Fransa kimi sadəcə öz maraqları uğruna, özlərinin iqtisadi çıxarları üçün hər cür siyasətə əl ata biləcək Fransa kimi dövlətlərə əlbəttə ki, yaramır ki, Fransanın bugünə qədər icra etdiyi soyqırım siyasəti bunun bir göstəricisidir. Hələ də Afrika qitəsində bu yağmaçılıq siyasəti bunun bir göstəricisidir. Yağmalama addımları bunun bir göstəricisidir ki, Fransa kimi dövlət əlbəttə ki, Türkiyənin dik duruşunu heç vaxt həzm edə bilməyib və bugün nəinki zəlzələ fonunda, eyni zamanda Azərbaycanın özünün ərazi bütövlüyünü təmin etdiyi bir dövrdə də biz Fransanın və onun havadarlıq etdiyi Ermənistanın iç üzünü görmüş olduq. Və bugün əlbəttə ki, həm də Azərbaycanla bağlı da biz bu siyasətin təəssüflər olsun ki, nəticələrini görmək üzrəyik. Azərbaycan öz ərazi bütövlüyünü təmin etməklə, həm də Türkiyə-Azərbaycan qardaşlığını daha da gücləndirməklə yanaşıb, bölgədə Türkiyənin rolunun güclənməsinə təkan vermiş oldu. Elə deyərdim ki, faktorların başında bu məsələ də gəlir ki, Fransa kimi güclər, Ermənistan, eyni zamanda İran da daxil olmaqla bu cür bölgədə özünün şovinist maraqları olan güclər heç də Türkiyənin maraqlarının güclənməsindən, Türkiyənin dayaqlarının güclənməsindən yana deyillər. Bugün İranla Ermənistan arasında təxribat, yəni Azərbaycan bölgəsində, Azərbaycan ərazisində təxribatların törədilməsi ilə bağlı planlar da üzə çıxmış oldu. Əlbəttə ki, bu planların həyata keçirilməsi məhz İran kimi, Ermənistan kimi dövlətlər tərəfindən özü də zəlzələrin baş verdiyi bir vaxtda ölkələrin, Türkiyənin özünün, Azərbaycanın da zəlzələrin nəticələrinin aradan qaldırılması istiqamətində işlərin aparıldığı bir vaxtda onların düşüncəsinə görə bu ölkələrin başının bu fəlakətə qarışdığı bir vaxtda belə bir təxribat planı hazırlanması əlbəttə ki, bizim üçün gözlənilməz deyil. Burada Ermənistanın özünə xas maraqları var. Bu maraqlar bugünə qədər də 44-cü vətən müharibəsi bitdikdən bəri üç tərəfli sazişin altına Paşinyanın imzasının olmasına rəğmən bugünə qədər Ermənistan tərəfindən bu cür xain planlar icra olunur. Bu planların başında da o gəlir ki, təxribatlar törətməklə zaman qazanmağa çalışılır. Çünki əvvəl-axır Azərbaycanın diktə etdiyi haqlı maraqların öz yerini tapacağını onlar çox yaxşı anlayırlar. Əvvəla bunlar beynəlxalq hüquq prinsipləri çərçivəsində qəbul olunmuş maraqlardır. Beynəlxalq hüquqa əsla zidd deyil. Digər tərəfdən isə Azərbaycan bu müharibənin qalib tərəfidir və bu şərtlər mütləq şəkildə yerinə yetirilməlidir. Ermənistanın öz havadarları ilə birlikdə atdığı addımlar sadəcə olaraq vaxt qazanma, status quo-nu necə ki 30 il ərzində onlar hər vəcdə yürütməyə çalışırdılar. Bugün də eyni ritorikanı yürütməyə çalışırdılar. Ermənistanın maraqları sadəcə olaraq vaxtın uzadılması, eyni zamanda Rusiyaya qarşı bir anti-Rusiya meyillərinin daha da gücləndirilməsi, auditoriyanın Rusiyaya qarşı meyillərlə, belə desək, təlqin olunması ki, həqiqətən də Rusiya-Ermənistanın yanında dayanma və 97-ci il müqaviləsi artıq qüvvədən düşmüş sayılır. Çünki onların fikirlərinə görə Rusiya-Ermənistanın yanında bu müharibəyə qatılmalıydı. Və eyni zamanda Avropa İttifaqı missiyasının bölgədə yerləşdirilməsi ilə həm də havadarı olan Qərbin bölgədə daha da dayaqlarını gücləndirməsinə Ermənistan tərəfi nail olmağa çalışır. İranın da burada özünə xas maraqları vardır. Əsas maraq ondan ibarətdir ki, təxribatların törədilməsi ilə üç tərəfli razılaşmanın prinsipləri bir növ gündəmdən qaldırılmağa çalışılır İran tərəfindən. Eyni zamanda İran tərəfindən
Avropa İttifaqı missiyasının, xüsusən Fransa heyətinin bölgədə yerləşdirilməsi, İran düşünür ki, öz maraqlarının bölgədə təminatı baxımından İrana daha faydalıdır və əlbəttə ki, bu missiya qrupunun yerləşdirilməsi ilə və buna İran tərəfindən təkan verilməsi ilə İran tərəfinin həm də belə bir maraqları var ki, Fransa ələ alınır, necə ki, bugünə qədər Ermənistanın ələ alınması strategiyası yürüdülürdü. Bugün də İran tərəfindən Fransanın ələ alınması siyasəti yürüdülür ki, bu da İrana qarşı hal-hazırda formalaşmış koalisiyaya qarşı mübarizədə əlini gücləndirmə xarakteri də daşıyır. Bəli, Züriyə xanım, biz Türkiyədə baş verən zəlzələ fonunda həm də İran-Ermənistan işbirliyini və bu dırnaqarası əməkdaşlığı gördük və xüsusilə Azərbaycanın xüsusi xidmət orqanlarının çox uğurlu ifşa edici xəbərləri həm də Azərbaycanı təhlükədən qorudu. Çünki çox məkirli bir plan hazırlanmışdı və bu plana görə həm də İranla Ermənistan birlikdə Azərbaycan sərhədlərində hərbi təxribat edəcəkdilər. Laçın və Qubadlı rayonuna soxularaq burada çox məkirli bir planın işə salınmasına çalışacaqdılar. İslam İnqilabı Keşikçiləri Korpusunun tərkibində olan Azərbaycan dilini yaxşı bilən şəxslər uniformalarla burada təxribat qrupunun bir hissəsinə çevrilərək həm də İran ordusunun Ermənistan-Azərbaycan sərhədindən çıxarılması üçün hüquqi baza formalaşdıracaqdılar və bu təxribatlar üçün həm də şahid puallarından istifadə etməyi nəzərdən keçirirdilər. Təbii ki, Azərbaycan buna cavab verərək Azərbaycanı həm də beynəlxalq miqyasda qınamaq üçün həmən o Ermənistan ərazisində yerləşdirilmiş Avropa İttifaqının emisarlarının da xidmətlərindən istifadə edəcəklər. Yəni burada həm Ermənistan-Azərbaycan sərhəddini İran qoşunları nəzarətə götürür, Zəngəzur dəhlizinin reallaşmasına qarşı həm də hərbi müdaxilə edir, Azərbaycanı qınayır, Avropa İttifaqında Azərbaycana qarşı qərəzli qətnamə qəbul olunur, Brüssel formatı iflasa uğruyur və həm də İran bölgədə öz mövcudluğunu möhkəmləndirərək Zəngəzur dəhlizinin reallaşmasının üzərindən bir dəfəlik xətt çəkəcəkdir. Bunun qarşısı alındı və çox təəssüf doğuran məsələ bundan ibarətdir ki, Türkiyənin zəifləməsindən istifadə edərək bu ölkə daxili zəlzələ fəsadlarının aradan qaldırılmasına baş qarışdığı bir dövrdə bu məkirli plan icra ediləcəkdir. Təbii ki, Azərbaycan da Türkiyəni də onlar zəif görərək bu məkirli əməllərə imza atacaqdılar və bu plan iflasa uğradıqdan sonra dərhal yenidən İran tərəfi hərəkətə keçdi. Necə ki, Yasin Hüseynzadənin terror əməli tam istədikləri kimi icra olunmadıqdan sonra bu planlar üzərində iş görürlər və Ermənistanda İranın səfiri Abbas Bədəxşan Zahuri yenidən təhdid dolu çıxışlarını işə saldı və regionda İranın planlarına qarşı çıxan dövlətə bir tərs şillə vurmaq açıqlamasını verdi. Bu açıq təhdiddir. Azərbaycan adı çəkilməsə də biz bilirik ki, bizə yönəlilən mesajdır. Azərbaycan bu proseslərə çox diqqətlə yanaşır. Təbii ki, şillə vuracaqlarsa, biz də dəmir yumruqla cavab verəcəyik və bu yumruq qardaş yumruğu olacaqdır. Və burada regional geosiyasi balansın pozulmasına da biz imkan verməyəcəyik. Eyni zamanda ötən həftə ən yadda qalan hadisələrdən biri də Ruben Vardanyanın Qarabağdan qaçırılmasıdır. Və xüsusilə vurğulamaq lazımdır ki, onu sülhməramlar üçün utilizasiya paltarlarının içində Qarabağdan qaçırıblar. İyi verə-verə Qarabağ ərazisini tərk edib Ermənistana gedib, oradan da Moskvaya, necə ki, Moskva da onu paketləyərək elə Qarabağa göndərmişdi. Və bu planın artıq iflasa uğradığı haqqında da danışa bilərik. Çünki Vardanyan Qarabağa gəldikdən sonra Qarabağ əhalisi daha ağ günə çıxacaq, yaxşı yaşayacaq, separatizm daha da güclənəcək. Ayrı bir formada Azərbaycanı təzyiq edərək hansısa dividendlər əldə edəcəklər kimi bu saxta və mifoloji fikirlər formalaşdırılmışdı və bu Rusiyanın planıydı. Çünki Ermənistan son dövrlər açıq şəkildə sülhə gedirdi və Qarabağ ilə bağlı müqəddərat da artıq həll olunmuşdu. Çünki Praqa və Soçi görüşündə Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini Ermənistan tanıdı, təsbit etdi və biz də başa düşürük ki, suverenlik və ərazi bütövlüyü ilə bağlı prinsiplər beynəlxalq hüququn fundamental normallarıdır. Ona görə də burada Vardanyan kartından istifadə elədilər. Vardanyan Rusiya-Ukrayna müharibəsi fonunda öz oğurladığı sərvətləri
əlindən alınacağını anlayaraq Rusiya vətəndaşlığından imtina elədi və Ermənistan vətəndaşlığını aldı. Daha sonra isə Qarabağa göndərildi və daha sonra Azərbaycan sərvətləri hesabına varlanaraq burada talançılıq yolu ilə əldə etdiyi vəsaiti həm də Qarabağ ermənilərinə paylayacaqdı. Burada legitimlik qazanaraq müəyyən formada nüfuza yüksələcəkdi. Daha sonra həm də əldə etdiyi vəsaiti Paşinyan əleyhinə olan müxalifətə xərcləyəcəkdi. Base Metals, Valex Group kimi şirkətlərin burada talançılığından həm də müharibə partiyası olan Hayastan varlanacaqdı. Həm də əldə əgər vəsait qalarsa Rusiyaya yeni texnologiyaların alınmasına da bu vəsait xərclənəcək. Yəni görün ki, Azərbaycan sərvətləri hesabına nə qədər çox haşəli bu fikirlər formalaşdırılıb, lakin Azərbaycan daha tədbirli davrandı. Laçın Xankəndi yolunda dekabrın 12-sindən başlayaraq ekoloji aksiyalar yolu tam bağladı. Daha sonra isə humanitar məqsədlər üçün bu yol açıq istifadəyə verildi. Nəticədə Vardanyan öz şousuna başladı və bu şouda qazın və işığın kəsilməsi, internetin kəsilməsi, humanitar böhranın yaşanması, humanitar böhranın saxta formada yaşanması, şəkillər və videolar paylaşılması ki, o şəkillərin özü ilə özlərini ifşa edirdi, saxta idi. Və beynəlxalq tribunalarda ölkəmizə qarşı bu təhdid kampaniyasının davam etdirilməsi, Azərbaycanın qınanılması son nəticədə nəyə gətirib çıxardı? Azərbaycan Laçın yolunda nəzarəti ələ keçirdi. Qarabağ erməniləri öz gələcəklərinin Azərbaycanla bağlı olduğunu bir daha özləri üçün anladılar və Vardanyan planı ilə həm sülh məramlarının nüfuzu sıfıra endirildi, həm də Vardanyanın Qarabağ klanının bir vaxtlar necə ki Ermənistanda hakimiyyətə gəldi Azərbaycan torpaqlarının işğalçılığı fonunda yenidən bu planı həyata keçirtmək üçün artıq zamanın, məkanın, dövrün getdiyini də Kreml anladı. Ruben Vardanyan haqqında danışdıqda biz həmişə bu proseslərə baxanda həm də onun arxasını görürük və prosesləri dərindən təhlil edə bilirik. Və bu Rubenlər hər zaman Azərbaycan tarixində bizə göndərilən bu cür emisarlar qismində çıxış edib. Kreml tərəfindən Qafqazda vəziyyəti ələ almaq və yaxud bu balansı öz lehinə çevirmək üçün bu cür addımlar atılıb. Mən Azərbaycan Komünist Partiyasının birinci katibi Ruben Rubenov haqqında da bir neçə kəlmə demək istəyirəm ki, o həm də 30-cu illərdə Azərbaycanda katib olub və 33-cü ildə çox qısa müddətdə Azərbaycanın birinci katibi kimi çalışıb, daha sonra repressiya uğrayıb, Stalinin siyasında güllələnən şəxslərdən biri olub, daha sonra bəraət alıb. Amma istənilən halda bu Rubenlər hər zaman Azərbaycanda vəziyyəti çətinləşdirmək, sabitliyi pozmaq və Kremlin maraqlarına xidmət etmək naminə bölgəyə ezam olunub və fəaliyyətləri çox qısa çəkib. Ona görə də bu Rubenləri nə qədər göndərəcəklərsə, onları da bu cür elə utilizasiya paltarlarının içində bölgədən ixrac eləyəcək. Məncə bu plan əksinə işləmiş oldu, çünki Rusiyanın elə Vardanyan fiqurunu ortaya atmasında məqsəd ən birincisi separatizmin daha da canlı şəkildə saxlanılması idi. Eyni zamanda belə desək, inteqrasiya meyllərinin əksinə, yəni halbuki bugün inteqrasiya meylləri Azərbaycana doğru genişlənmək üzrədir, amma əksinə ayrılma istiqamətində belə desək, meyllərin güclənməsi idi Vardanyan kartının ortaya atılması. Eyni zamanda müvafiq yataqların istismarı vasitəsilə əldə olunan gəlirin separatçıların saxlanmasına yönəldilməsi idi. Amma buna baxmayaraq Azərbaycan bu planları pozmuş oldu. Çünki Vardanyanın özünün də burada bir yaratmazlığı rol oynamış oldu. Çünki Rusiyanın onun üzərinə qoyduğu əsas öhdəliklərdən biri də həm də siyasi xarizmanın, lider kimi bir xarizmanın formalaşmasıydı. Amma Vardanyan belə açıq ifadə etsək, üzünə gözünə bulaşdırmış oldu. Əksinə, insanlar arasında belə desək, nüfuzu daha da hansı ki, gələn zaman, Xankəndiyə gəldiyi zaman formalaşdırmağa çalışdığı nüfuzu tamamilə pozuldu. Bu, bir tərəfdən Vardanyanın özünün apardığı yaratma siyasətlə bağlı idisə, digər tərəfdən əsas fundamental səbəb Azərbaycanın yürütdüyü doğru strategiyaydı. Eyni zamanda bölgədə, Laçın yolunda gedən etirazlarla bağlı idi. Çünki
etirazların orada gücləndirilməsi əlbəttə ki, yola nəzarət imkanlarının artırılmasına gətirib çıxartdı və etirazlarda əsas şüar olan deməli, yataqların istismarının dayandırılması idi ki, artıq bu məsələdə Vardanyanın belə deyək, əli qolu bağlanmış oldu. Çünki əsas vəsait məhz həmin sərvətlərin istismarı ilə əldə olunurdu. Çünki Rusiyanın hazırki iqtisadi vəziyyətini nəzərə alsa, Ukrayna ilə müharibə fonunda elə Vardanyan kimi biznes, çirkli biznes fəaliyyəti olan şəxsin göndərilməsində də məqsəd bu sahədə təcrübəsi olan bir şəxsin bu cür maliyyə proseslərində, əməliyyatlarında daha uğurlu çıxması ilə bağlıydı. Amma Vardanyan dediyim kimi üzünə gözünə bulaşdırmış oldu, bu təlimatları yerinə yetirmədi. Nəinki xarizma, belə desək, lider olaraq xarizmasını gücləndirmədi, əksinə az öncə də mənim qeyd etdiyim kimi inteqrasiya meyilləri ayrılmaq istiqamətində deyil, Azərbaycana birləşmək istiqamətində daha da güclənmiş oldu. Burada mən birbaşa olaraq Azərbaycanın uğurunu, Azərbaycan prezidenti tərəfindən aparmış strategiyanın nəticələrinin birbaşa bağlı olduğunu mən düşünürəm. Eyni zamanda cənab prezidentin müxtəlif platformalarda erməni əsillə əhaliyə qarşı onların ünvanına yönləndirdiyi çıxışların, bəyanatların və sadəcə sözdə olmadığını, eyni zamanda atılan praktiki addımlarla vəhdət şəkildə bu siyasətin aparılması artıq onlarda bir inam hissinin yaranmasına gətirib çıxartdı. Təbii idi ki, ermənilər arasında da hər halda ki, pragmatik düşünən nəticələri təhlil edə bilən insanları var və məhz həmin kəsimdə artıq Azərbaycana belə desək, meyillər, inteqrasiya meyilləri güclənməyə başlayıb və düşünürəm ki, Rusiyanın Vardanyan kartı üzərindən yürütdüyü siyasət artıq suya düşdüyünə görə bugündən sonra bölgədə yeni bir siyasi gündəmin biz şahidi ola bilərik. Belə, dəyərli tamaşaçılar, sizə, bizə baxdığınıza görə təşəkkür edirik. Sonda isə bir məqamı da vurğulamaq istəyirəm. Azərbaycanın Eko aksiyasının həyata keçirilməsində əsas və aparıcı qüvvə Azərbaycan gəncləri idi. Və Azərbaycan gənclərinin uğurudur ki, bugün Vardanyan planı iflasa uğruyur, Azərbaycan sərvətlərinin qanunsuz vəhşicəsinin talançılığına son qoyulur və bölgədən daşınmasının da qarşısı alınır. Azərbaycan gəncliyi Azərbaycan milli maraqlarının keşiyində bugün soyuğa, şaxtaya və boranlı havaya baxmayaraq mətin şəkildə dayanıb. Azərbaycan gəncliyi həm də Türkiyədə zəlzələ baş verdikdən sonra köməyə çalışan gənclikdir. Eşq olsun Azərbaycan gəncliyinə. Gələn həftə mütləq görüşəcəyik. Siyasi icmalı bizdən eşitməyi unutmayın. Gələn həftə görüşənədək.